Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Dəyərli izləyicilər, Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri şikayət edərək YouTube-dan sildirməyə çalışırlar. Bu şərəfsizlərə media savaşında da qalib gəlməyimiz üçün xəbəri bəyənərək bizə dəstək olmanızı və kanalımıza abunə olmanızı xahiş edirik. Ermənistan hökumətində son kadr dəyişikliyi baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanın xarici siyasət kursunu dəyişdirdiyi təsiratı yaradı. Rusiya əleyhinə olanlar mühüm postlara təyin olunurlar. Paşinyan və Qarşıq Arutyunyan kimi Rusiya pərəst şəxsləri istifaya göndərir, qərb mərkəzlərinin nəzarətində olan şəxslərə vəzifə verir. Bu barədə erməni mediası yazır. Qeyd olunur ki, bu cür davranış Rusiya və Rusiya pərəst dairələrin diqqətinə yayılmır. O da iddia olunur ki, bu kimi faktlar sülh məramları narahat edir. Sünikdəki Rus sülh məramları erməni əhalisi ilə təmas zamanı narazı olduqlarını gizlətmir və bildirirlər ki, Ermənistan-Azərbaycan sərhədində gərginliyin yaranmasında erməni hökuməti günahkardır. Hökumət hər şey edir ki, Rusiyanın öz vəzifəsini yerinə yetirmədiyi təsiratı yaransın. Bütün bunlar qərb qoşunlarını bölgəyə gətirmək məqsədi güdür, məqalədə vurgulanır. Məqalədə diqqət Fransanın Ermənistandakı səfirinin dünən verdiyi açıqlamaya çəkilir. Bildirilir ki, diplomat Fransa tərəfinin müdafiə məsələsində Ermənistanın təklifini müzakirə edəcəyini elan edib. Söhbət Minsk qrupuna üzv ölkələrin qoşunlarının bölgəyə gətirilməsindən gedir. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirik.